بسم الله الرحمن الرحيم رب إشرح لي صدري ويسر لي أمري وحلو العقدة من لساني يفقه قولي خير الوقت لدينا تمسلم دني دنياسنا خير الوقت لدينا ازالك ترك دنياسنا لي محترم عزيز سيدنا التركمان التركوان كانالنا دين فاتو برغم من خلال صفاتنا برغم من Saat 4-də biz canlı yayında sizlə sizinlə baş başa yıx. Və hər həftədə sizdən bir qonuzda sələşəcəyik. Bugünkü qonumuz olacaqdı Əsbəbu hələkil ümməm. Ümmətlər, bəzi ümmətləri Allah Taala nəyə halakətə uğratırdı? Nədən başlarına musibət gətirdi? Bunların əsbəblərini sizlər üçün açıqlayırıq. Aynan zamanda qonumuzu ələ aldığımız fətrəsində Əsrar ekranda çıxan 2 nömrəyə fon çar. Telefon arayıb suallarınızı soralsız, biz də həmen-həmen proqramın sonunda xidmətinizdə olunub və suallarınıza cavab verəcəyik inşallah. Mömin bacı qardaşlarım, həppimiz bildigimizdici Allah Taala'nın heç bir zaman sünnəti dəlçiilməz, zalım kimsələrə qarşar. Dünya qurulub qurulanı zalım insanlar hər kəş kime zulm o zaman Allah Teala ondan şerra intikam aldı. Sevaen bu zalim kimseler geldiyse, afrad olduysalar, yani teker insan olduysalar, en geldiyse, ümmet olduysalar, ki nefislerine zulm ettiler. Onların da Allah Teala her biri için bir şekil adab gönderdi ve her biri için bir şekil okuba gönderdi. Allah Teala'nın hiçbir zaman zalıma kanşar sünneti de açılmadı. Buna da delil Kur'an-ı Kerim'inde buyurur Allah Teala Suretul Fetih'te. Dür sünnetullah elleti kad halat min qabl. Ve tecide li sünnetillah tebdila. Allah Teala'nın sünneti için hiçbir zaman tebdil görmesen sünnet diyende yani kavanin Mesela indi fasıl aşağı evde otursan sen baba ben gelmişim sağ ol ben Sennu sana enu nade. Sana yani kanunun nade, şuruutun nade. Fa Allahu Teala'nın da sünneti yani bir kanun'dur. Mesela bir tane bir tane e, burnunu kırdı, okubası kubası nade, diyyasını ancak adı. Göz an kaşın an kırdıysa adı. Kaşını kırdıysan elin kırdıysa, ayağınıdıysa öldürdüyse bunlar hepsi sena en diyorlar allah Fa Te Allahu Teala'nın sünneti hiçbir zaman zalim üstte Bizim qonumuz bu gün olacaqdı. Əsbab halakil ümmam. Ümmətləri Allah Taala nişində dağıtdı. Nişin, dağı, nişin hələklər oğradı. Nişin Allah Taala məsail göndərə rəzləri üçün. Səbəb nədir? Labud əsbabı var. Gərək biz bu əsbabları biləğin təcib bizlər bu əsbablardan uzaq olaq, nəfsimizi qoruyulaq. Allah Taala bizə hər zaman məasi, yəni günah Allah Taala-ya isyan etmək və zünubtan və dağalmağı çox olmağından təhzir verdi. Məqeyət olun, əgər içinizdə günahdan məasi günub, intişar etsə, dağıldısa, əməndə olmayun, məndən öz üzərinə azab endirim. Əməndə olmayun. Biz hər kəs indi yerli yerindən kəhri günah yapılıb. Birdən anı tutsan, qardaşım, axı etdiyi iş günahdır. Sən ağzını açırdır, Allah gəfurur, rəhimdir. Əzizim, qardaşım, Allah şədidul iqabdır. Allah gafuru rahimdi kimler için? Bir tane sabah namazına kalkmayıp yuka apardı Onun için gafurun rahimdi. Ama sen giydi sen türlü türlü mahsiyetler yapsan, büyük büyük günahları yapsan, ondan sonra dönü sen de sen Allah gafurun rahimdi. Olan bir iş derci. Yaptığı sebep bir azim bir sebep üstüva ve asi üstüva o getirsin. Ve kezalik ümmetin içinde eğer geldiyse günah çok olduysa Dünub çok olduysa, maası çok olduysa, hapbiz hazırlanın ve izin alın ennehu Allah Teala Üzerinize uza bir büyük getirecekti. Allah Teala, Teala sana kısas, Kur'an'da neçe kıssaları verir, o matallardan sana üstüne bir ebret, bir örnek verir sana. Buyurur, <laughs> Elem ye'tihum nebe'ul min kablihim kavmu Nuhin ve Adin ve Thamud'' وقوم ابراهيم واصحاب مدين والمؤتفكات اتتهم رسلهم بالبينات فما كان الله ليظلمهم ولكن كانوا انفسهم يظلمون. سن الله تعالى قوم نوح قال طوفان قوم عاد ريح صرصر قال قوم ابراهيم واصحاب مدين مؤتفكات هل بريشن برشكل الله تعالى عذاب جهندار Allah Teala onlara zulmetmedi. Ama onlar özleri nefislerine zulmettiler. ettiler. Allah Teala bu kasasları senin için Kur'an-ı Kerim'de verende de bir örnek olsun, bir ders olsun senin için. Sen aynen galatları iktiraf etmeyesen. Hud ne geldi başlarına, o kavimlerine öz azabı şedidden sonra Allah Teala buyurdu dedi. Zalike min enba'ul kura'a. نقصه عليك منهم قائم وحصيد وما ظلمناهم ولكن ظلموا أنفسهم فما أغنت عنهم آلهتهم التي يدعون من دون, يدعون من دون الله من شيء لما جاء أمر ربك وما زادهم غير تثبيت وكذلك أخذ ربك إذ أخذ, أخذ, أخذ ربك وهي ظالمة إن أخذه أليم شديد الله تعالى Hak Allah almağı Ey, Allah Teala'nın intikam almağı alim şediddir. Ay Allah Teala zalim için imle eder, macal verir, imle eder yani uzun eder. Koyar geçsin özü için. Ama aldığı zaman eline intikam almağı özünden fâlt etmez özünü. İz akhadha rabbukal kura derü Allah Teala Kur'an'ı alanda إذ أخذ القرى وهي ظالمة إن أخذه لشديد أليم شديد إن جيت شديد قرآن كريم سنة إنجليزي وشديد وصفه يدرس الله تعالى سنة أهل مكة مِثَلُ مثال وير وضرب الله مثل قرية كانت آمنة مطمئنة يأتيها رزقها رغدا من كل مكان فكفرت بأنعم الله فأذاقها الله libasət cü'u və xəwf bima kanu yasnaun əhlü məkkə ç oturmuşlar evlərində yerlərində oturmuşlar ruziqları qəvafel vasitəsi ilə gəlir dözləri üçün amma çifr ettilər Allah təalanın nı'mətinə peyğəmbər efəndimizi sallallahu alayhi ve sellem təkzib ettilər Allah təala şər intiqam aldı qahata oğrattırdı dözlərini acısızsızlığı oğrattdı dözlərini neçə il 7 il deyirlər ac qaldılar va insanın başına yoktu bir musibet gəlsin illə o musibətin sən müqaddəmən özü o musibəti başa gətiribsən. Bizim daxilıq məsələn oxurluq bir qəziyəni, oxurluq əvasıf necə təkwin olar? Təkwini bir səbəptə. Amma başa əlim bir şəkildə də gəlməyə bir səbəbdirsən və amalı gətirdi. Çünki sənə buyurur idi bir əludə bir kiçikcə zıq olduysa fəbimə kasəbət əydiküm. Bir küçücük zığ olduysa, bir şık olduysa, toqışlı hesab-ı makasabat aidiykum. Fəy kif Allah Taala başwa bir böyük musibət gətirdisə. indi məsələn oquluq zəlzələ qədiyası. Biz billah qura ardiyanın orta yeri ataşdiyanırı. O ataşın yanmağı qoyur qura ardıya dolansın öz nəfsü üzərinə. Aynan zamanda da Bu kavakı buza erinə dolansın. Hatta cünəşin üzərində hər farraq bitdincə bir il olacaqdı. 363 gündə bir farrawrı kamil məcmua şemsiyə vəzərnə. Öz nəfsinə də 24 saatdə bir bir farraq kamil vurur. O içində olan ataş dolantır özün. Diriba askərə su olaşı o ataşa buxar edər, o buxar qoyar zəlzələ olsun. Bu oxuduğumuz kəilmi bir mantıkta o elmi bir kadiyada zelzelenin sebebini. Ama Allah Teala da bazı kere izin verir o suya. Biz gerek bile yer, böyle oturup sanda yerde bir karıntıya gözü düştü. O karıntıya düz bir şekilde gitti. Bir mesafede yolun değişti. Bil Allah Teala'nın izniyle yolun değişti. Yoktu bir dabbe yer üzerinde Allah Teala Allah Teala'nın emriyle yeri. Hepsi Allah Teala'nın nezediyer yoldan yeri. Fa o su da Allah Teala'nın emriyle yer. Emriyle yeridığı zaman labut bu kariyenin Allah Teala bakanda fesadı çok oldu. Buyurun zelzele gösteriniz lan. Ayıntının özlerini bu gafletten. Fayadan yollaun özleri için. Ayıntının özlerini bu gafletten. Rihan sar sar yollaun. Mesela ayrı meşakiller yollaun. Biz indi merak filan kazıya filan kazıya. Kimsenin örnek vermiyoruz. Ve innema daimen biz amalmıza məqiyyət olağın çünki Allah Taala'nın sünnəti də çilmədi zalım kimsələrin üzərinə. Hər zaman Allah Taala uqubat göndərdi. Ey iş edənib, ey, ey günah yapsan özünü, qanşalında sənə uqubat göndərər Allah Taala. Günlərin bir günündə Zeynəb bintul bintü Cəhş peyğəmbərin eşlərinin birisi idi. Dir Rasulullah y yanında oturmuşdu. Dir fawran fəza diskinmək kimi niyyət etdi. Qaxtayağa Qağtayğa dedilə ilaha illallah la ilaha illallah veylun lil arabi min şerr ma aqtarab. Fatihəl yom radm radmu yaquc və maquc. Mislü hazi. Barmağıdan dir işarət etdi bu çı barmağıdan dir bunun kimi bir e, Yaquc Maquc bügün bir, bir yol açdılar, fətih etdilər bu yana. Yəni çıxacaqdılar. Yəni bunlar yerə də çıxandılar, yer üzərinə böyük bir musibət yapacaqdılar. فزينب بنت جحش درد يدم يا رسول الله أنهلك وفينا الصالحون هلكت كتو أغرارك إيش صالح شمسال وار ديد دي نعم نعم إذا كثر الخبث اقل خبث تخول ديسا عند دي من ديميمس السلاوين بزم مجتمع مزيجن دا نقدر عند خبث تخول دي. Yani Allah Taala'nın bir manavır bez halekey töğratırsın. Ne kadar xiyanat zəvcəyimiz var. Arvatu baxsan bir arvat adamla əlaqə qorubdu, oğlu yaşılıdı. Bab adamdı, baxsan koca olubdu əlaqə toxdar. Ribədə işləri. Ələmin malın çaldı. Bir yerdə sıqa verirlər özünə işlədirlər özünü ən ayı aylıq verilər, ən ayı təqdir edillər özünə xeyr xızlığa başdır. Səbəb nə idi? Xubuz başladı içimizdə. Hay, o necə o beloğlu. Mən böyük ömrəm, koca olmuşam. Cöyrən bir gənc məsələn, e, bu əlaqət qədiyyasının əsükdə dərcə istirəm mən də onun kimi olun. O kənnə təvəqqü edilən bəyi bir şeydi. Amma bilmirəm özüm öz əlimlə yandıramı fəzli edirəm əgər Allah təala bir gəncə gözəllik veribsə o gözəllik üzündən qahırsa, irtikab fəvahiş edirsə və bir qadına Allah təala bir az gözəlliyinə davam verməyibsə, bəyinc ömrə qədər davam vermirib gözəlliyinə, onu istiqlal edib qahıb gənclərin aklında oynursa, yarın o gözəllik bir ləhvanın içində bir ataşın ləhpəsi ilə həbs-ü zudan ariyib sümlükləri uyaçıya çıxacaqdır. Bunu da özü başa gətirsən özünü özü nefisü, hələkətə aparırsan. Nancə evlərimizdə var indi erkəklər qadınların haqqından gəlmirlər. Qadın istədiyi girişi girir, istədiyi yerə gedir izinsiz. Evdən çıxır izinsiz. Sən bilisən qadın əgər kişi razı olmadıysa özündən cənnət düzü görməz. Taban kişi, omun kişi, yox hər kişi. Razı olmadıysa özündən cənnət düzü görməz. Belisen en fa afzal şefii Allah Taala arvadı yaradı özünün şişisidir. Yəni sənin ay bacın, nə nə, nə baba, nə qardaşun şefaat edə bilməz şişu qədər sə. Şişun haqqı var səni cehnnəmə salmaq, həqiqətidir bu. Cehnnəmdən çıxarçın cənnətə buraxsın səni. Amma bir şərtdən sən də bu dünyada cevlin yayıbsan, itaat edibsən özünə, müxlüssən özündən, xəyanət etməyibsən özünə. namusuna, şerefine mekayet olupsan. Biz ne yazık ki bazı kadınları tuturuk dirik nişin beli edisen. Ağzını açır valla dir kişimden intikam alıram. Özü mene beli edir, özü hiyanat edir. Ey o hiyanat yedende sene o oldu bir insan zani fasık. Ve sen ondan intikam alanda o sen o adı o müntekim oğlu yoksa zani oğlu fasık oğlu. Senden onun bir farkı yoktu. Sən təsəvvür etməndə intiqam adı yox. Bu intiqam hekayəti boş hekayətdir. Çox qadınların ağzında bu cavayələri yapandılar. Ay vallahi çişim gəl yorğun düşürü. Məni aramır. Ay idi kimin xatırı üçün yorğundu? Kimin xatırı üçün belə hərəkətə gedibdi? Gəhsizlərin xatırı üçün bışkil əlinə verirsiz təqdirini, yorğunluğunu, qaka sus xəyanət yetsiz özünə. Təra insan qoy bunu anlıyağın. سنة أجر سواء تلفون لفندق سلاشر ساو بس أجر جزء خيانة يدرسوا أجر قلقة خيانة يدرسوا أجر سلاش مختن أجر أي طريقة خيانة فلاش تيدرسوا حبس بالمستوى مستوى هذه خيانة تا زنيلة كي سلاش كي باخ كي تصرفات يلا حبس خيانة زوجية صايرة شو كبير غنبري أكرم صلى الله عليه وآله وسلم بيرد يده العينان تزنيان والأذنان تزنيان Tezniyan, tezniyan, ve yadan tazniyan ve kedaman tazniyan ve ihakkuku zalika el ferc biz de galiz muhterem bazı kardeşlerimize yadlarına sağlık az sonra çıkan kanşar canşar bir suali var telefon arayıp bizlere sualini sorabile İnşallah biz de programın sonunda hizmetinde bulunup ve sorusuna cevap veririz inşallah taale fediye 15 saytara kalmadı fakit oldu kıyada kalmadı. Amr bil ma'ruf müşkilası kalmadı. Bu da bir sebepti. Allah Teala daima o ümmetler için helaket gönderir. Neçe denemiz amr bil ma'ruf ettik? Allah Teala'nın sakatı üzerimize hak edip. Çünkü bizim fasikin kimseler başladılar. Hübüt yapma. lazım. Bizim fesat intişare edip indi yoksa yok. ننزق قضايا فساد مزور، ننزق قضايا خيانات مزور، ننزق قضايا ربا مزور عند مشاكل رجل, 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 رجل. وكأين من قرية أتت عن أمر ربها ورسله فحاسبناها حسابا شديدا وعذبناها عذابا نكرا فذاقت وبال أمرها وكان عاقبة أمرها خسرا. واضح بالشكل الذي دير الله تعالى بالز، نتشوي قرية دي سنة يخشوي أول مدينة قرية دي هادلر Atat an amri rabbiha Allahu taala an amruna nıçıtdı Pə... o peyğəmbərlər içə göndərilmiş gözlərindən onların əmrindən çıxdı fa hasabnaha hisaban şedida ağır bir hesab etdi gözlərini və azabnaha azaban nukra inkar olunmayan bir əzab oradı gözlərini fazaqat ubal amriha yetrişin günahən başladı əcillığını içməgə və kana aqibatu Amruha khusura. Et evet, yaptığı işinde sonu neticesi neydi? Zerrele uğratırdı o zaman. Eyden vacip üzerimize hepimizin özümüzü Müslüman sayılık. görende bir tane yoldan çıkıp arkadaşımızdı tahdir ta o zaman. Amr bil ma'ruf edeğin özüne. Çünkü amr ma'ruf ne kadar içimizde kalıpsa manası biz delalet biz bir sammam emende yaşırız. أمر بالمعروف بالمجتمع، شندولر سمع ناس او مجتمعات، مسلمان بالمجتمعات وخير بالمجتمعات. تشك الله تعالى بو كنتم خير أمة أخرجت للناس تأمرون بالمعروف وتنهون عن المنكر، وتؤمنون بالله ولو أن ولو آمن أهل الكتاب لكان خيرا لهم منهم المؤمنون وأكثرهم الفاسقون. قال this أمر بالمعروف إيه تيساوس خیر کونتم خیر امه بسب خیر اماتین هر ازندغ کی امر ادغ معروفه و نهی ادغ منکر در پیغمبر اکرم صلی الله علیه و آله و سلم میوردید ان الناس اذا راوا المنکر فلم یغیروه اوشک ان يعمهم الله بعقاب منه اگر ملت جردیسلر منکر دلجشمدیسلر өзне فبیلسنلر الله تعالی onların üzerine بر عام عقاب جل اختي، عام عقاب يعني اي شو تجلج الا ما رحم ربي. الله تعالى قال واعلموا ان الله شديد العقاب، الله تعالى قال بالاخ شديد العقاب. وأير حديث تبو يرد ما من قوم يعمل فيهم, بالما يعمل فيهم بالمعاصي hum a'zwa akthar mimman ya'maluhu thumma lam yughayyiru illa ma ammahumu Allahu ta'ala minhum bi'iqab biqawm agar geldiyse içlerinde maasi irtikab olursa tavsiya au vaciblerini görmelidiseler illa özleri de amma olurlar o ukubada o ukuba üzerlerine gəlib biz bir daha tezkirə edirik müşahidlərimizə aziz müəmmin bacı qardaşlarımıza Kim bir sualı varsa Hazedar telefon arasın. Ekranda gördüyünüz 2 nömrəyə kanşar telefon arayıb bizdən suallarınızı sora bilərsiz. Canlı bir yayında bu gün Peygamber günü biz canlı yayında həqsizuqdan xidmətinizdə bulunub proqramın sonunda inşallah sualınıza cavab verərik. Fə biz heç bir zaman qoy məcəlvən miyəğün içimizdə mə alsı çox olsun. Amr bil mə'rufu tərk etmiyəğün. Bu da bir sebepti ümmetlerin helakine. Erkekler özleri kaid olsunlar. Kaid olsunlar yok elinde bir ağaç tutsun evini döksün. Arvadını vursun. Yok bu deyici kadıya. Ve inneme ma saytarı etsin. Ben eğer arvadıma av kızıma macal verirsem fahiş bir giriş girsin yazıya çıksın. Ben sahi ettim burada ümmetin təhlikətinə ümmətin gənclərini fasad etməyə. Mən eumu taqib etmədimisəm, muraqabe etmədimisəm, amr bil məruf etmədimisəm içlərində mən özüm yardımçı oluram burda eumu dağıtmağa və eyni zamanda da cəmiə dağıtmağa. Allah təala belə olduysa amrımızı təslim edər fasık kimsələrin əlinə, qoyar üzərimizə hökm sürsünlər. Ve kezalike cealna fi kulli qaryatin akabira mujrimiha liyamkuru fiha ve ma yamkuruna illa bi anfusihim ve Teala üzerimize musallat ederler. Ahmet ne bağlantıda bizimle andı buyurun. Selamun aleyküm. Aleyküm selam ve Selam. Sağ olasın, Allah razı olsun. Buyurun bacım. Dedim Mustafa bir kişinin sözünü tutmuyor. Bir girişime tertibime bir şeyime karışmasın. Bari. Evet. E bu arvaz günahkar diyor Daha? E, yani ne danışırı ne bir şey yedirı. E yani çeşitli alama sana muhtesem masraf bilgilendir Ben özüm kıyamet özüm muhasır. Koyun ayağıyla nasıl git koyalacı nasıl? Tamam. Bu bazı bizi eşidir. Valla bana deyim diyen asla da sana kadar. Biz ala kulin cevap veririk ve programın sonunda. Bu bazı eşiden mesela tanır sözünü yetiriyoruz ne? Tanımı yanında yok ise başka bir kadınlar için bir dersti, bir ibretti. Baksın kişinin sözünü tutmamak harakıya eder, eder özünü. İnşallah memnunluk katılmak o güzel bir sualdı. Başka bir sualı yok ise memnunluk katılmak o. Bəli, nə yazıq ki, bir zamanda yaşırıq həqiqətən bacımız Əhməd nənəsinin dediyi həjat həqiqətən cəmiyyətimiz içində var. Yəni var arvat və zann edərəm, yəni hətta o bir telefonla bir bəla suallar gəlibdi. Alikull biz inşallah xidmətdə olunub cavaba cavabına gəldik. Əgər gəldisə fasiq kimsələrin şəni üçkə olduysa O cümselər ki Allah Taala'nın itaatından yəziya çıxıb salar ki, əlləri üskək olduysa bilin bu bir əlamət şü'mdür o ümmət üçün. Yəni əgər baxtu fasıqların şənüsüskə oldu, xeyr qızların şənüsüskə olmağa başladı. Bu bir əlamət şü'mdür. Va iza eradna an nehlika qaryatan amarna mutrafiha fa fasqu fiha fa haqa alayha al-qawl fa damarnaha tadmiran. صلتنا اشهارهم يعني معنسه فعصوا فيها اشرار شر كimselerni koydu musallat olsunuz helerni basladilar osyanliklari cox olmağa bu cox oldugu zaman içlerinde osyanliq ehlekatum bil azab allah taala aliketu oglatrozlerini adaptan amarna mutrafiha ay ekserna adedum adedleri cox etdi وأجل بير قوم دا توخ جنح يا جناح صلى الله ان شاء الله تعالى خيرات جون دارد نعمات جون دارد فبوبر انزار رب العالمين نان انه حاظر لنا سجوت بيجبر سخط وبيجبر عقوبات جل جل اختر. الله تعالى بو يرد في غمرتهم حتى حين ايحسبون انما نمدهم به من مال وبنين نسارع لهم في الخيرات بل لا يشعرون. Ayahsebuna innema namudduhum bihi min malin ve benin. Bunu khir tevakka edirler özler için. Nusari'u lehum fil khayrati bella yaşu'u. Yani Allah Teala ümmetlerin başı üzerine gelen masaiblerin hapsinin esbabı var. Kanşarında bir usyanlık var yapılıp Rabbil alemine. Kanşar o yüzden okubatı tecil etti Bel Allah Teala bulara istidrac edir ve imla edir. Yani uzadır özler için. Hatta azab düşene kadar azab düştüğü kalp, zaman Allah Teala akhaza bi izzati ve anca men anca. Kim ister kurtar. Bak şimdi zelzele oldu. Suriye'de de oldu, Türkiye'de de oldu, ayrı devletlerde de oldu. 12 gün sonra, 13 gün sonra baksan bir tane dırı çıkır ankaz içinden. Anca men anca. Allah Teala kim ister kurtarır. Kimi de ister gidertirir. Kimi de ders verir. O bizim için bir dersti, bir örnekti. Ne kadar ilim bundan evvel demişti. Valla insan bazı bazı fizyailer, bazı muhallelçiler, bazı atıbba deyirdiler insan üç gün ne yemek ne su içtiyse o ne yemek yediyse yemek yemediyse su içmediyse üç günde öyle. Adamlar 13 gün kaldı. Adamlar 14 günde kaldı. Nası ne, ne yemek? Allahu Teala isteri qalsın. Və nəcib nə qərib qəssə-qəssəslər eşidirik. Bir çığaldı bir duvarı sıdıq, qəh qəzər patlayıb bir arvad gəldi dedi durumunun altında balaları boyunurdu. Saq qalıblar. Bəs çıxardın, yavaş-yavaş çıxardın. Dur duvarı açdıq, kaldırdıq uşaqları axtarlıq nənələrinə verəğın uşaqlar dedilər bizim nenəmiz 4 il mundan öncə ölübdi. Ahtarlı qorvadadır tapmırıq. Uşağın bir su uşaq yalan deməz 5 yaşında uşaq. Diri mənə bir nur gəlirdi, gündə yemək verirdi, gedirdi. İndi alekullin sadıq kəzib, bəs baxın Allah Taala'nın biz heç bir zaman muacizələrlə Allah təala'nın təəccüblə qalmarıq. Çünki əsas bizim vücudumuz bir möcizədir. İçimizdə 600 cihaz hər biri bir, bir dərəcə dəhərlər edən işləri özümüz vücudumuza baxandaq bir möcizədir. Kawnə kəinətə baxandaq bir möcizədir bizimiz. Feyic bir zaman bizim malın çoxluğu, au zənginlik bizi Dalalet ol delil olmasın. Yamızova məna Allahu Taala səvirə bəxşətlə aləmənə nəzər yerdi. Mən Bak, ayrı kimsədən, çox kimsədən əyiyəm. Allahu Taala mə nə veribdi. Bu vercini ki Allahu Taala məli verirsən, sənginliyi verirsənə, heç bir zaman zann etmə Allahu Taala səyəvırsan. Bu bir sevgi dadı. Çünki Allahu Taala daimən sevduğu nı imtahan edir, ibtila edir. Verməz o, bu dünyada. Qaldır o dünyada verirsənə. Allah Teala ona necat verdiği kimselerle de kurtardı. Masaibden sonra özlerini haklarında buyurudur. <laughs> Lâu <laughs> en bil bina ve la yuflihul kafirun. Biz Allah Teala'dan dua ederiz her zaman dini üzerine sabit yetsin bizi. Muzilletlerden uzak yetsin bizi, fitnelerden uzak yetsin bizi. Bez duracağaq yarın bircün, yapırsam, bir gün Rəbbil Ələminin qanşarında. Mən Əli yaşına olaşandan sonra məxsiyyət yapsam, o məxsiyyəti bir gənc yapmırsa. Nəzdə nəhayaydan duracağam Rəbbil Ələminin qanşarında. Nə salafətdiməndə bu səkkal bayazdan ixtiyar ömrümlə günah yapıram, ondan da sonra gedim Allah təala'nın qanşarında durum başımı əhcim. Melek adına bacımız buyurun. Bəli, selamünaleyküm. aleykum. Aleyküm as bacım, baştan gözlerim. Sağ olasın, zahmet olmasa ki sualım var idi. Buyurun, birinci sualı ne? Birincisi, e, diyelim, o insanların hükmü nedir? Yani iki dana birbirinin istiri ayrılır özlerin. Olmaları yani evlensiler böyle. Ha. Ha. i̇kinci e, sualım da zahmet olmasa, gidende bir kız istiyende o. əxlaqı, yəni oğlanın hər şeyə yeyidir. Əsən sayır istilər, qam, altın çox istilər. Bəli. Ağzı tələffündən uzaq etmə bacım. Tamam. Bəli. Tamam. Daha. Sən oxulasanmı nəm səndən? Ya insanı qəsdü alvad istəmağızə xəmat edirlər. Çox zəhmət edirlər, bəli. Yəni çünən istəyə baxsan ayrılırlar özlərini. Yani, Sebapsız bir yere. Şey. Ayırmak ha, ha. sebepsiz bir yere hadi. Yani şimdi de istere nişan koymuşuz evlensin Hazır Rabbil Alemin deyir yani. Yardım eyle on Allah özü zengin eder özlerin. Bel. <laughs> Yugnihumullahu min fadlih. Bel. Allah muvaffak etsin. Memnun. İnşallah. Fiyam. İnşallah. İnşallah. Memnunik katılmak o bacım. Bel. Ve biz ona degmez bu hayat. Çünkü günlük Hayat. Allah Teala yanda ci ثوانيده men insanu hayat muzi xso rabbul alamin yanda ثوانيه şamşx bu ثوانi خاطر için o dunyanın hayatımızı qoy xasar etmiyağın evimizdə qiyadasını elmizə alğın özümüz biz erkek qiyadanı xeyr qiyada qiyada odac man alma biraqat tutum o olmaz bu olmaz yok şerai umurlar nədir üzərmə imle edim özünü evuma bəz arvadı dilə çıxıdıri mən indi də təqsiratım var namaz kıl vaqta bəz kirə yuxuya qalam namazda bəz kirə mən də qəlat edirəm amma dil arvadıma deyəndə məsələn bu işi etməyi eləndir hə özü dini çox tutubsan indi ona Allah təala səni üçün bir səbəb edib bir hüccə edib zərvə sənə tənbih verir indi ona kimsə tənbih vermiri dağallı qəflətə məsələn o günə hədir ayın günahısa niçin irtikab etsən İndi qaydaya çiyəmltizim dəji. Biz də ki səni vəzar vəhə o səni sə və məsə qaydazalamaz səni dini yoluna. Bir arvad adam arvadına deyəndə bələ otu bələ qah bələ cırbələ gir, cirmə. Bələ yerə gedəsən bələ yerə getməsan bələ yerə gəlməsən bələ yerə mənə tərəmsən. Dəlil bu adam arvadını səvur və ölüm ölümcəli səvur özünü. Çünki namusuna şərəfinə məqəyat. Bir adam da arvadını çalırsa delil bu adam arvadını sevmiyor. Sordu bir denesi dedi siz nişin Allah Teala arvada bu güzelliği verdi, bu saçı verdi mesela, bu camal canı verdi, Rengini verdi. Nişin hicap etsiz kapattırırsınız arvadı? Bu şirinliğin işi kapadısız. Dedi bir sual sorarım senden. Dedi böyle buyurun. Dedi ben indi yere bir mecmua çikolata attım. Bir çikolatan kabığını açtım attım. O çikolatan kabığı üzerine pislik yığışsa, yığışı yoksa yo dedi. Hə dünyanın canavarı çibini də qarətçasə də sırsırıdır. Hapsı afedəsiz üzügəkləb hapsı yığışı. Dedi idi sən gəlsə o çikolataları yeməgə. Naqsi birin yəsən. Dedi təbən qapaqlarını dedin için dedi çünkü pəkilər. Dedi bir yemək qarnıva giridisən özünü pəkpisin axtarsan. Fəhl keçdə arvad alanda arvadın pəkin axtarı. Bisindən uzaq edər özün. Çünki bu namus məsələsidir, bu şərəf məsələsidir. Yəni bir dənə arvadına məqəət olanda insan altununa məqəət olur. Arvadını sevəndə arvadını hüfz edəndə məqəət olanda mənası al arvadını altun görür. Arvadını bahalı görür yanında. Amma nə yazır ki, çox arvadlar nə kişilərin qiymətini bildilər, nə aşratlərinin şərəfinə ehtimam mərdilər kişilərlən barabr, nə qardaşlarının şərəfinə bir ləhvat ləzzət xatiri üçün, bir ləhvat şeytaniyyə xatiri üçün buları həbs edib qiyamlarını, bədənlərini, dinlərini Allah təala qorxusuna həbsin divarına çaldılar. Kim bizimləndi? Salam alaykum. Alaykum salam. Aduz xəmdsiz, Um Mustafa. Kim? Mustafa Nenesi. Mustafa Nenesi. Bəli bacı buyurun. Necə sağaz Mustafa iyisən? Baştan gözlerine bacı mən Hüseyin sağ ol ee, buyurun. Adı Mustafa sualım onu çatırım kere Kur'an okuyaram. İtni etmeyi cümle. Kur'an bitirəndən sonra minən bir şifatxa verəm, babam ki bu hər hediye verəm bu oxduğun Kur'an deyilə caiz de ölüyü Kur'an olmaz. Bunu sualım səndən istedim. Sen Kur'an'ı okusan hediye et, sen ne odan babamın ruhuna, tamam? Aha. Öyle bilər bunlar. Öyle bile he. Tamam. Sana değiller caiz de acı olmaz. Benimle öyle, öyle Kur'an olmaz. He Kur'an yani. olmaz. Tamam. Daha? Dedim, he, dedim ben de bu Mustafa'dan sonra daha. Vay. Yüeyyettü. <laughs> <laughs> Bak yani biz <laughs> ne güzel bizden. Dini daimen yerinden alağın. Sual soranda <laughs> koy gidelim yerinden sorağın. Ama biz kapıda arvadlar oturup her çeşit yerinden mufti olup biri ayetullah olup biri bilmem ne olup bələ şey bizləri çox təhlükə aparır. Ən əyi işi yaptığımız bizlərə təvəccüh etdiq. Biz də inşallah xidmətuda olunub proqramın sonunda cavab verəcəyik. İnşallah və biz ricamız mömin bacı qardaşlarımızdan günahlardan uzaq olaq. Günahdan nə qədər uzaq olduysaq, o qədər Allah təala bizim iqdarımızı da işi sitr edər bizləri və özümüzü, balalarımızı Allah təala inşallah təala bu məşaqqətlərdən, bu ə okubalardan Bu hərəkətlərdən çi ümməmlərin üzərinə gəldi? Allah təala tüm ümmət Muhammədə inşallah saxlar. Qısa bir ara verərik. Qısa aradan sonra keçərik. Arayan bacı qardaşların və göndərən məktub bacı qardaşların sualları ilə barabar bizimləndən bizdən ayrılmamaq. Əziz izləyicilərimiz, bir daha xoş gəldiniz öz məktublar qonusuna. Məktublarımıza keçməməzdən öncə iklanda gördüyünüz nömrəyə qanşara. Sonra kimi bir sualı var, təvfik olmadı proqramda arasınız bizə. Bu rəqəmə çələ bilə, hər günsə bə 9-dan 5-ə, e, 9-dan 12-yə kimi, bəs cümə günləri telefonunuz anda da yox, qalan günlər telefon üstündə olduğumuz zaman açarıq telefonu. Sorusun, sorsun, kimi zaman bir günahdən istir tövbə etsin, kimi zaman bir sualı var istəyi sorsun. Hicran adına kardeşimizin mektubuyla başlar. oğlum bize evde çok eziyet verir. Yani her yani üstümüze ferzlenir, babaya el uzadır, davu edir bizimle. Benim ki illa arvada Ben, biz yani bilmiyorum ne vasf edin. Bu oğlana diyelim, eğer tabii bir böyle işe yıkan oğlan Allah Teala'dan dinden uzaktı. Bes bunu tanıyan kimseler koy yetirsin özüne. O bu şekilde ak insan tanıdıysa o selam oluyor بيغامبري أكرم، دماون أبو مصطفى در، سلام أكرم در. صلى الله عليه وسلم، بيورودر فليعمل العاق ما شاء من العمل فلن يدخل الجنة. عاق إنسان، ني أبر سيأبسن، جنة زيجور مية جاخت. يا رسول الله حتى أجر قال ديسة جهاد، في سبيل الله شهيد أولديسة. dedi geldiyse yetmiş kere Allah Teala ruhun döndürdüyse 70 kere fi sebilillah şehit olduysa cennete girmez. Talama nene baba özünden razı değil. O şarttan nene baba mümin olsun yok her nene baba. Talama nene baba özünden daha ki cennet yüzü görmez. Bundan fazla daha hacet etmem. Koy ulaşsın o kimseler nefislerine Yarın bu nene baba o ne kadar eziyet verdi o el attığı, Yarın aynen işleri bu borçtu ödesen özünü evladı o sana yapar özünü. Cuvada adına kardeşimiz dedi, üzerime Ramazan borcu var. Dedi, ben e, nanca fidye veririm bu Ramazan borcunu kanşar. Biz kardeşimize diyerek, eğer sen hastalık sebebine yazıpsan, eğer hastalığı o devamlı bir şekilde, de, bir hastalık doktor sene diye ilal ilel -ebed daha oruç olma. al. o daha bu Ramazan geldi, o, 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 Edebil misin? mesela doktor diye de oruç tutsa o sene zararlı var. Oruzluk hastalığı o fazla eder. Burda vacib zərvadadır. Hər Ramazan gələndə fidiya verəsən gününə üç rübə kiloğundur. Amma yoxsan bir basit xəstə oldu, anflevanzi oldu, və bir züq səhər oldu səndə. Əlaç qullandı, oruz olmadığı bir 5-6 gün. İndi fidiya verməsən bu Ramazandan gələn Ramazandan əvvəl yetirəsən borcu ödəsan. Borcu ödəməqü bilir. Yəni borcu ödəsan, oruz olasan yerinə. 3 gün, 3 gündür, 4 gün, 4 gün tutasan. Daha fidiya verməsən Amma Ramazan gəldi zərvasən bu borcu ödəmədin. Ramazandan sonra həm borcu ödəsən, həm gərək də kəffara verəsən hər gününə. Çünki sən özün mütəəmmid burada ədə etmədin özün. Buteyna adına bacımızdırı. Sunar, içnə vurmaq, lağət qiyas etmək caizdir. Ərwads ərkək buları etsin. E, Əcnəbi ərkək, yəni o onu buları etsin. Burada yok şer'a cevaz ve vermez. Talama bu kadayelerde yani sunar indi bes arva adam, adam arvad da var sunar edir. Men arvad var iken sunar edir. Geri arvad arvad yanında sunar etsin. Erkeği de yollara erkek yanına. Olmaz bil akıs. Yani arvad arvat yanına adam yanına geçsin. O adam arvad yanına geçsin. Kedalik igne vurmakta. Kedalik zaht kıyasında. İlla ma, ma tara. Mesela bir şey tara Yoktu bir kimse. Onda da gerek özüyle mehram olsun. Onda da gerek tesettür tamam olsun. O insandan tıkavuz olsun mesela. Bu kadayalar gerek buna O da tarı inan bir böyle şeylerin tarihi olsun. Yani indi evlerin içinde yine vururlar. Her keşi, her evde baksan bir tane yine vuran var. Bir arvad, arvadlara vurur, bir adam adamlara vurur. Ve daha, daha iyi yoktu daha ben geldim. Ecnebi için özümü keşfiyedim yine vurmakam. Hüseyin adına kardeşimizdir. Eşim benimle yani çok meşakir yapar. Yani, yani çok ittiham edir. Mene dir, sen ilakat kurusan. Mene diri ben de beri bu tühmelerden. Dir beddua dua bassa mözne. Sevdiğimden ben dua bassa özne. Çünkü bilmem yani men beri en. Bilmem de duam tutar özne. Fe ben dua bassa bilmirem özne. Femen ne yapım diri bu. Biz bazılarımıza diyerek. Babam indi faradan kardeşimiz Hüseyin. Koy diyəyin əlaqət qurru. Koy diyəyin yoldan çıxıbdı. Sənə vacibü dərc bunu mühasibə edəsən bacım. Sənə vacibü üzərində hüquq zəvji var, onu ədeyəsən. Haqqı var səndən məsələn, ədeyət. Amma sən desəm məm nəfsiyatım da qəbul etmir, buyurun get boşancın. Amma sən mühasibə edib məsən özün. İndi sənə şey necə deyər xəyanət edirə, sən razısan bu həyatına yaşayasan özünə xəyanəti ilə Qal ya inşallah Taala səaudə əcrü yəzar, əcrü bir mücahid, ərwadın əcridir. Bə ərwadlar nə edəndə istilər cənnətə keçinlər. Qapıda gıbət etməkləri ilə, yoxsa ərpaxsəranda gıbət etməkdən cənnətə siz girəsiz. Yoxsa bir bazara çıxmaqdan həbsin yandırılırsınız əməli üzü. Bunu idən cənnətə girəsiz. Əgər çiçinin axlaqının fəsadlılığına səbir edəsən, hətta cənnətə girəsən. Ya bacım, ya qızım. Fə əgər çiçi fəsad axlaqıysa Allah Taala mühasibə edər. Sən məsul dağısan üzərinə. Hatta sen muhasebe edesen özün. O kadar salim uzar ve vacib var. Dua ile Allah Teala hidayet etsin. Sözü ve da bakırsa bir nasihat ile yok evde meşakil ile bu sebebe öz evi de da dağıt günahın. Eğer bunun arvadlar etrafında dolanırsalar, istirseler evini yıksınlar. Sen de bir destek olup sen evi yıksın. Sen de o arvadlardan el verip sen fisebil evi yıkasan. Bunu da biz İslam haziyet mi? İslam dini kabul etmiyor kimsenin evi yıkasın. İslam çünkü daima istir Bu çərçuvaya ev çərçivəsi nə məqiyyət olsun. Bacılarımızın birisi dirmə çişim evə masraf verir, yəni özü e, gətirir yeməyi, içməyi, həst olanda məni doktora aparır məni. Yəni bir ehtiyac atm olanda səd deyir. Mən ikinci arvadam, çişim parasını birinci arvadyanda saxlıyıbdı. Mənə heç para verməz. Dir mənim haqqım var çişimdən. Para istəyirəm, rəğmənə o evə sərf edir, qüsur qoymayıbdı. Amma mən də arvadam istiləməcək, askərə yamda para olsun. Fəhal acəbəşər ammunda haqq-ı qimar bu bacımıza dairəyi yox. Mən demirəm bunu şəriətdir. Sən üzərinə şun vacib nədir? Sən yataq haqqı o da bir də nəfəqə o da nəfəqə yeməq deyə, girmaq deyə, doktor deyə, bir də de səkən deyə. Amma fazla para səni çıxartsın, sənə versin, buna məlzem de yəc. Amma təbərru özündən oğlu ha. Mən baba Yenə xəbər ausu mən verərəm. Mən ev yetmişəm siz üçün. Mənim boynumdadır bunlar həpsi. Mən ayda çıxardıram 50 min dinar, 25 min dinar, 100 min dinar. Bu da üstümə aylıq olmasın. Həqsı ay edəbildim verərəm sənə bir məbləğ öz uc yanıqda qalır. Dünyada ehtiyacat olub. Buna deyənlər təbərrüə. Amma kəvacib üzərinə yox. Vacib deyə yoxdur masafda bir belə qadıya. Ahmedna Sidri bir arvadvar kişisinin sözünü hiç tutmuru. Nə istəyəndə ağlı yazıya çıxmaqda, nə girişində, nə hicabına əl düzəməyədir deyəndə çiç gözünə. Bu arvad hazırlanısın, hata bu cehannam humlaha varidun. Biz ayət belədir. Və inəma hata bu cehannam oldu bu arvad getdi. Çünki bir arvad çiçsi razıdığilsi özündən. Çiçsi razıdığilsi Allah təala da razı olmaz özündən. Bir arvad evdən izinsiz çıxdıysa Allahın nəalatı alta girər. Malaikatul arz, malaikatul sama, malaikatul rahma və malaikat qəzab. Habsünnə ala tal təqrar hətə Allah hətə istiraz oluncu özünə. Peyğəmbər-i Əkram İslam-ı iracda dedi bir məcmu arvad gördüm ayaqlarından təndir içnə asılıblar. Sordum ya Cibril bunlar kimdilər deydi bunlar evdən izinsiz çıxardılar yazıya. Arvad var saçından duvara çaxılıb ataşlıq mixtdən Beynini qaynadılar. Yacı bir il bunlar kimdir? Dedi, bunlar başını sütr etməyən arvadları idi. Saçlarını sütr etməyən arvadları. Fəbə arvad özü daha süəçib özü içə cəhənnəmi. Cişindirazıdır bu halata yaşayıb özünə razıdığı. Xo, çoxdu, arvad çoxdur, arvad çoxdur. Ayrılsın özündən. Getsin bir arvad alsın, dininə məqəyyət olsun. Bu da su ictiyar özündən gəlir. Mən əvvəldən seçəndəm. Nişindirə qapaqlı seç. Açık çiklet kaldırma acınan. Nişin bunu derik bela. Fe bu arvad, bir ar ey arvat, hicabına mekayet olmadıysa masire ata açtı. Ey çiştinin sözünden yazıya çıktıysa masira ata açtı. Çişi razı olmadıysa sözünden masira ata açtı. Hicabına mekayet olmadı masira ata açtı. Evden izinsiz çıktı masiri cehennemdi. Burada da Allah Teala'nın rahmeti şümletmez özünü. Çünki özü öz üzərlərinə bu yolu gətirdi. Deməli keçici keç ayağından asılı o həzaman o həzaman keçici keç ayağından. Məsələn ki qardaşlar biri mömin də biri xarabdı. Onda keçici keç ayağından asılı. Yox səni o amrov verilib çıxalına. Sən vacib üzərə vəşal an itaat etsən çıxı. Bizinsiz çıxmayasan evdən. Vacibdir çün sözün tutasan hijabda sen bu çıkadiyede iltizam etmesen, sen isyan etsen kişi var. Kişi isyanlık etmek manası Rabbil alemine isyan etsen. Çünkü kişi seni özel ve Allah Teala'nın şeriatını farz edilir, tatbik ettirir. Melek adına dedi, Onların hükmü ne adı ki denene ayrılırlar, Tabi eğer iki genç bir e, ki genc, oğlan kızın başını bir yastığa koymak 70, 70, bin hac ecri kazanırsan. Ve bunları da ayırmak elbette okubası var. Yani günahdı. Eğer ki de ne birbirini istirse, gayeleri evlenmek ise, şerif iseler ki taraf, sümatları peç ise, bilinçsiz namus besleyendiler, haramdı böyle insanları birbirinden etmek. Hatta eğer oğlanın babası ise, o kızın babası ise günah sahabı olur. Çünki sən buları dəf edəsən, müstəqbalan xianət də yaşasınlar. Gəldisən ona ayrı adama oyardı. Boğlandı ayrı arvad aldı. Buların həcevli bir-biri ilə qalır. Ondan sonra hə görüşmək olaraq yerlərində. Onda bir-kələ başlar xianət cəvciyə aray yerlərində. Fəs siz xianətə yol göstərməyun. Faqirlığa bir məhənə almayun. Allahu Taala dir yuğnihumullah min fəzlih. Əgər faqir iseler. Fə məqayət olun, su'u zann etməyun Allahu Taalayə. İkinci sualdir, yol istemek çok, bacımız melek Nenaz çok yol istemek. Bu da yani, min şu'umil mar'a, Peygamberi Akram sallallahu aleyhi ve aleyhi ve sellem buyurdu dedi, min şu'umil mar'a kufretu mahriya. Yani, Arvadın şumluğundan gelin mahru çok olsun. Tezavvacuhu velo min hadid. Biz İslam'dan çıktık, mıza yaz ya, o kadar o sebebe mesaibimiz çok oldu. Biz nişin bu kadar kız yerinde kaldı? Ni, nişin bu kadar fesadımız çok oldu, hiyanatımız çok oldu? zəhmət yətdi ola məğə halal zəhmət olandan sonra ha, biz bax haram hər şey də səhildi. halal haram hər şey səhl olub amma halala gəldincə hər şey zəhmətli olubdu. Mustafa nənəsidir Quran oxuram hədiyyə edirəm ölənlərimiz özüm mənə deyirlər ölüyə Quran hədiyyə olmaz. Bütün məzhəblər nənçe məzhəb var yer üzündə haps muttefiqdir. ölünün ruhuna Quran hədiyyə olur. Daha kimsi öz başını oturub fətva verməsin. Yəni bunda bu qədər də heç bir məzhəbin ixtilafı yoxdur. Mən bu Qur'anı oxuram, hədiyyə edirəm, səwabını ölüllərimə, babama, nenəmə hədiyyə edirəm. Daha bunda nə işqalat var? Heç bir işqalat yoxdur. Taha adına qardaşımız studiyaya çağılım deyir, barmağım kəsilib, Əbdəs necə alim, əgər su olaşmaq ona zərər yetirlərsə, fil vaqtl-i hazır məsih edəcəyik. Əgər suya əl vurabilməsə nihayən təyemmümən əbdə salasa namaz qılasa və in hazır mal çünki sən əgər suya zərər verirsə zərər versə amma yo mən bu alimə əbdə sallam bu, barmağım bu barmağımı muzu axdı məsələn bu barmağımı olaşınca edə bilməz xədim o şərtdən üstündə olan ləffəftə qan olmasın au irin olmasın gərək bular o ləffəft bək bir ləffaf olsun bu günün hikməsi heç bir zaman kimsəyə bilintir məcinən ağırdığı qolu ümidvar bir gün gələ səni o ağırdığı qoluudan burar və heç bir zamanda kimsəyə bilintirməcinən gözyaşıvun sırrını ümidvar sırrını bilər o da bir gün səni ağlatdırır heç bir zaman kimsəyə nuqtoz zəfuhu deməcinən daimən ala maqva adlı bir şəkildə görsün günən çünki bu günün yoldaşı ümidvar yarının düşmanı olsun və ümid də var Bir günün düşmanı yarının yoldaşı olsun. Geçen son fakara o da duamıza. Bizlere tavsiye eden kimselerimiz var. Eyser Abbas Teki adına bazımız şifa gözü, gözü için şifa duası Hazım Hüseyin Ekber adına şifa, şifa duası istedir. Mumin Hamza adına şifa dua, duası istedir. Sümeyye ni'met adına bizden talep edilen rahmet duası yani ölüp de geçinip de Allah Teala haline rahmet için. Bunları inşallah hepsini duamızda kazdı ediriz. Siz de bizimle bunlar için dua Hastalara acil şifa ve ölenlere de Allah Teala'dan büyük bir rahmet. İlahi o güzel Muhammed'in özü hürmeti Vahle beytin, ve hlebeytin ve Kur'an'ın ve her kimin özünün hürmeti var ya Rabbi ya Rabbel alemin. Hastalarımıza acil bir şifa. Ölenlerimiz için büyük bir rahmet. Hastalarımız ki yarın kimyavi vururlar, yarın eləc bəklilər hallarını səhl edəsən, borçların faracın gönderesen, yoksulların rızkın gönderesen, ilahi mazlum sizinlərin sizinlə nasıl səsən, tələbələrimizi nacih edəsən, dulun yetimin halını özü rahmet edəsən, hər kimin bir müəzilası var, özü həll edəsən, özü ki, ya Rabbəl aləmin, İraqın məaşını iyi edəsən, millətin maaşını doğulayasən, ilahi sən hər keçdən, alim xəbirsən, Kiməlin qaldırıb bizimlə dua edir. Cəvlində nə var? Ya Rabbi, cəvlinə görə verəsən. Ya Rahim, ya Kerim, ya Allah. Biz sizdən heç bir zaman duamızdan məhrum etməriz. Siz də bizləri və bizimlə çalışan qardaşları xoşca qalın. Vəsalamun aleykum və rahmetullah və bərəkatu.